Böyle çekende həmişə başı gözlü bir nəqəd sözü heç nə düşmür. Orada da mən düşmürəm. Buyurun. Arda gelin, Arda gelin. Sağ ol, sağ ol. Gelin, gelin. Şey. Yok, yok. Atamdan soruş, atamdan soruş. Arda görüşün. Şehit Zaparov Ali baba oğlunun ocağına gelmişik. Şehit aileleriyle gelmişik ki bu şehidin ocağında da bir ağac əkək ve bütün şehit ailelerin her birisinin inşallah karşısında bak ile bu kişiyi de götürüp gelip ağaçlar əkəcək inşallah. Gəlin şəhid ailələri. Gitəməm, gözləyin, gitəməm, bir dənə. Xahiş edirəm, şəhidimizin də şəklini işıqlandır. Koy Ahuntumuz gelsin. Ahuntumuz gelsin. Ahuntumuz gelsin. Burada bir tane. Bir tane. Nerede? Ha. Burada bir şey yok. Selamun aleyküm. Hoş gördük Ahunt. Ahunt burada gördüğün şehit ailelerdi her birisi. Ve biz gelmişik Binəqədidə de şehit evlerinde ağac əkək. Bu ağacın... İşte müvəffəq eləsin. Allah şehitlerimizin məqamını daim ucuz eləsin. Ümumiyyətlə ağac əkmək bizim İslamın qədim ehsan adət ənənələrindəndir. Yəni nə demək istəyirəm? Peyğəmbərimizdən buyurulan hədislər də var. Hətta nəyinki şəhidçin, yəni adı bir şəxsi üçün də hətta şəxsi üçün də ehsan ağac əkmə bizim İslamı adətənənlərimizdə var, Peyğəmbərimizin sünnəsində var. Ki, əziz Peyğəmbərimiz buyurdu ki, bir insan dünyasını dəyişər, dəyişərsə və özündən sonra bir neçə şey qoyub gedərsə onun əməl dəftəri bağlanmaz. Və sadalayır və onların içərisində də birisi də elə bar verən bir ağacdan gedir söhbət. Bar verən ağacdan. Və həmçində insan eləyə bilər ki, öz ölüsünün, öz dünyadan gedənin adına ağac əksin. Ki onun savabından, meyvəsindən yiyirsə, kölgəsindən istifadə olunsa, olunduqca insanlar, quşlar, heyvanlar bu savabı ona gedər. Bilmirəm, diqqət eləmişsiniz, məsələn, biz Bakı kəndlərində bir çox yerlərdə quyular qazanır və quyuların ətrafında da tut ağacları, xar tut ağacları əkdir. Xar tut ağacı uzun ömürlüdür də, 100 il yaşaya bilir bir də görürsən. Onun için əkiblər. O ağacların əksəriyyəti hamısı ehsanlıq əkiblər, öz ölənlərinin ehsanlıq əkiblər ki, mən heç insan dedi deyil, yuxarını bir quşun biri gəlib onda dimdik deyib, aparsa o ucu da onun neydi? Ehsanlıdır. Allah bu işi də bu aksiyaya keçirir, ehsan aksiyası keçirir, Allah bunu qəbul etsin. Bu çox dəyərli bir işdir. Burada iştirakçı olan, zəhmət olan, əziyyət olan hamı kəsdən Allah qəbul eləsin. Amin. Və gözlə görülən bir xatirədir həmçində. Gözlə görülən bir xatirədir. Və insan belə deyək də, məsələn bu şəhid ailələrinin həyətində əkilir. Hər dəfə ata, ana, evlad, o ağacı su verdik, ağacı böyüdüyüncə öz şəhidinin bir cürə hiss eləyəcək. Allah şəhidlərimizə rəhmət eləsin. Hacı, yaxınlaşın siz o ağacdan tutun, xahiş edirik. Bir dənə də əlavə eləyim hacım. Gözəl sözlərimizin, dini sözlərini əlavə edim. Şey, ağacları əkən şəhid atalarıdır. Yine respublikana gezə gezə şəhid ataları birləşə birləşə
Her yerde eşitler ama buradan da çıkacak, Binəqədidən de çıkacak. Hərbi hissələrə gedəcək ki, orada hərbi hissələ şəhidlərimizin davamçıları o şəhidlərimizin meyvələrindən hərbi hissədə yesin. İnşallah. O ağaclar da şəhid atalarla, ağsaqqallarla gedib orada hərək edəcək. Ağacı tutun sizə. Ona görə biz bir gün Türbəndə də sizləlik. Bir dənə də hər kəsən istəyərdim ki, bir-bir özünü təqdim eləsin şəhid ataların ki, şəhid valideynləri tanısınlar bir. Burada da bir də ağac əkməkdə də bunlar qardaşlarımız bir-birini tanıyıb dərdlərinə şərik yox. Şəhid ağaları, özləriniz özünüzü təqdim edin. Demək ki, mən Zəhrəmanov, mübariz, Turqay oğlu, şəhid Zəhrəmanov məkan mübariz oğlu atasıyam. Bu Turbanında? Mən Məmmədov Turbanda Ələbşah oğlu, oğlum Məmmədov Cəmaləddin Turbanda oğlu da atasıyam. Yaşadığınız kəndi ünvan da deyin. Mən Ağzəbədi rayonun Kütlə kəndindən. Siz... Mən Ağcabədi rayonu Binəqədidən gəlmişəm. Bilal. Mən Ağcabədi rayonu Kütləkəs sakini Abişov Bilal Əhmədoğlu, Abişov Seymurun şəhid qardaşımın. Yəni xatirəsi üçün adının bu formada hər yanda canlanması üçün şəhid adına uyğun olaraq bütün şəhid qapılarında biz bu aksiyanı keçiririk. Çox sağ olun, təşəkkür. Və ilk olaraq deməli Ulu Öndər Heydər Əliyevin adına bax salıbdılar bunlar və sonra da şəhid qardaşların adına şəhidlər bağı salındı. Ondan sonra Ehsan bağı mübariz dayı Ehsan bağı saldı öz oğlunun adına və sonra şəhid ailələri yığışdı. Bax bu ataların başına, bu qardaşların başına şəhidlər parkı saldılar Ağcabəddə. Razı olsun. Və indi də düşmüşü bütün rayonlarda, bütün kətlərdə bax belə bir aksiyanı keçiririk. Siz təqdim edin, xahiş edirik. Mən də Ağcabədi rayonunun Hindak qəsəbəsindən gəlmişəm. Aprel şəhidimiz Sütaynətli Düzsüz Qarayevin qardaşıyam. Hacı, siz də bir özünü təqdim edin. Güzel, hazırda burada Binəqədidir. Mən də bu Binəqədi Cümə Məscidinin axunduyam. Rəfail də adım. Hacı Rəfail. Şəhid ailələri. Ataya sözü ver, hissləri desin. Ata, indi nə hiss edirsən onları? Yaxınlar. Mən hamısına təşəkkür edirəm. Çox sağ olun. Bu indi balalarımızı əgər yaddan çıxmırsa, unudulmursa, bu xalqımız bunları yaşadırsa xatirələrini, çox sağ olun. Minnətdarım hamısına, əziyyət çəkib gəliblər. Təşəkkür edirəm. Və bizim operatorumuz elə şəhid ailəsidir. Hüseynli kəndindən, Tərtərin Hüseynli kəndindən. Şəhidinizin adını deyin. Eşkin Hüseynov. Şəhidlərimizə ruhu üçün salavat işləyir. Allahumma sallala Muhammedin və ali Muhammed. Buyurun, bismillah. Buyurun, əkin, əkin. Mübarizə ağaç. Şəhidlərimizə ruhuna salavat deyək inşallah. Allahumma və hacı, biz Sabirabadda da bu addımı attıq. Bizi qarşılayan axunda bir ağaç hədiyyə etdik. Şəhidlər ailəsi adından. Sizə də bir ağac verəcəyik, öz qapınızda əkərsiniz inşallah. Şəhidlər ailəsinin adından. Şəhidlərimiz unudulmaz etsin. Hə, vur. Şəhidimizin əmisi bax, ağaca su verir və söz verir ki, bu ağaca qulluq eləyəcək inşallah hər zaman bu ağacın xidmətində duracaq. Buyur əmi, siz də bir